Yanvarın 25-də Bakı Apellyasiya Məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin Sabunçu rayon məhkəməsinin hökmündən verdiyi şikayətə baxılıb. Ötən ilin noyabrında Bakının Sabunçu rayon məhkəməsi partiya sədrini Cinayət Məcəlləsinin 127.2.3-cü maddəsi ilə, yəni qəsdən sağlamlığa xəsarət yetirməklə kamera yoldaşını döymək tamamilə 3 il 5 ay müddətinə azadlıqdan məhrum edib. Elmar Rəhimovun sədirliyi ilə keçirilən apellyasiya məhkəməsində Əli Əliyev barəsində verilmiş hökm qüvvəsində saxlanılıb. Heç bir tapşırıq gəlmədən heç bir hakim orada Əli Əliyevin lehinə və yaxud da əleyhinə heç bir qərar çıxarda bilməz. Əli Əliyev bir partiya sədri, bir siyasi liderdir, Əli Əliyev bir alimdir və bunların heç biri nəzərə alınmır. Nəticə olaraq nə ortada görünür? Görünən odur ki, hakimiyyətin verdiyi tapşırıq əsasında Əli Əliyev bu gün də həbsdədir və bundan sonra bu hökmün əsasında 3 il yarımda həbsdə olmalıdır. Vətəndaş və İnkişaf Partiyasının sədri ötən məhkəmə iclasında məhkəmələrə etimadının olmaması, həmçinin səhhətindəki problemlər səbəbindən proseslərdə iştirak etməkdən imtina etmişdi. Dövlət ittihamçısı Əli Əliyevin iştirakı olmadan məhkəmənin keçirilməsinə etiraz edib. Bugün Əli Əliyevin məhkəməsində xarici ölkələrin diplomatları iştirak edirdi. Birləşmiş Ştatların səfirin siyasi məsələ üzrə müşaviri, Almaniyanın Bakıdakı səfirinin müşaviri, eyni zamanda Avropa Birliyinin Bakı ofisinin nümayəndəsi iştirak edirdilər. Təqsirləndirilən şəxsin özü yox, bəlli səbəblərdən və müdafiəçilərdən biri yox, obyektiv səbəblərdən və mənzərəyə baxın və prosesi də Qərbin və Avropa ölkələrinin diplomatları müşahidə edir. Bu şəxslər olmadan ittiham hökmü çıxarsın. Ard-arda prokurorun bayıra çıxıb gəlməsi, telefon zəngləri ilə təlimatı qəbul etməsi onu göstərir ki, belə bir şəraitdə həqiqətən də qərar verilməsindən yana deyildilər. Amma bununla belə məhkəmə hesab etdi ki, proses davam etdirilə bilər. Müdafiəçi Toğrul Babayev öz müdafiə nitqini kifayət qədər ciddi dəlillər və sübutlar əsasında qurdu və o hesab etdi ki, və hesab edirəm ki, doğru olaraq bu fikirdədir ki, Əli Əliyevin heç bir istismar təhlükəli əməli yoxdur, hər hansı bir cinayət hadisəsi baş verməyibdir. Əli Əliyev dəfələrlə söyləmişdir ki, bugün ona görə bir saylı Bakı İstintaq Təhsilxanasındadır ki, o siyasi tənqidçidir, mövcud hökumətin tənqidçilərindən biridir. Vətəndaş və İnkişaf Partiyasının sədrinin müdafiəçiləri Bakı Apellyasiya Məhkəməsinin qərarından şikayət verəcəklərini bildiriblər. Türkan Bəşir, Amerikanın səsi üçün.